Ukraynanın məşhur MMA döyüşçüsü Yegor Birkun Mariupol şəhərinin müdafiəsi zamanı öldürülüb. Bu barədə Ukrayna Qarışıq Döyüş Sənəti Federasiyasının rəsmi Facebook səhifəsində bildirilir. Birkun martın 23-də Azov alayının tərkibində döyüş tapşırığını yerinə yetirdiyi vaxt həlak olub. Həmin gün o Ukrayna millisinin heyətində dünya çempionatında çıxış etməli idi, lakin Rusiyanın hərbi müdaxiləsi ilə əlaqədar idmançının planlarında dəyişiklik baş verib.